haqqınız xeyir olsun. Günün səsi bitdi və havadan xəbərdar olmaq istəyənlər Şəhrivər ayının 4-ünə olan Azərbaycan ərazisinin hava məlumatı ilə tanış ola bilərlər. Şəhrivər ayının 4-ündə havanın əsasən buludlu olacağı gözlənilir. Cənub küləyi əsəcək. İndi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk öncə Zəngən və Həmədan bölgəsinə nəzər salaq. Burada havanın hərarəti bir qədər yüksələcək. Temperatur müsbət 29-13 dərəcə olacaq. Qədim Urmu bölgəsinə baxaq. Urmu ərazisində hərarətin müsbət 33-15 dərəcə olacağı ehtimal olunur. Təbriz bölgəsi. Bu bölgədə havanın hərarəti müsbət 34-20 dərəcə arasında dəyişəcək. Ərdəbil ərazisində digər bölgələr kimi mülayim hava kütlələri üstünlük təşkil edəcək. Gün ərzində müsbət 25-13 dərəcə temperatur olacaq. Gəlib çatdıq bütöv Azərbaycanın müstəqil bölgələrinə. Naxçıvan ərazisində müsbət 35-19 dərəcə, Dağlıq Qarabağda isə müsbət 22-14 dərəcə hərarət olacaq. Mərkəzi rayonlarda müsbət 36-19 dərəcə, Güney ərazisində müsbət 30-22, Quzey ərazisində isə müsbət 26-16 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında günəşli hava müşahidə olunacaq. Quzey küləyi əsəcək. Atmosferdə əzəgi 761 mm civə sütunu, rütubətliliyi isə 65% olacaq. Havanın hərarəti isə müsbət 30-24 dərəcə arasında dəyişəcək. Günas TV ilə qalın. Hələlik!